qan niyə atsız barmaqdan alınır? Atsız barmaq digər barmaqlardan daha az hərəkət edir. Bu, üzərindəki yaranın daha tez sağalmasına səbəb olur. Həmçinin atsız barmağın üzərindəki dəri daha incədir və həkimə barmağı deşmək daha asan olur. Bundan əlavə, barmağı deşdikdən sonra infeksiya riski yaranır və qan atsız barmaqdan alındığı üçün infeksiya riski minimuma endirilir. Xatırladaq ki, 14 iyun Ümumdünya Qan Donoru günüdür. Bununla bağlı təbib öz sosial şəbəkə səhifəsində paylaşım edib. Qanı heç bir başqa preparatla əvəz etmək mümkün deyil. Qanı yalnız sağlam donordan əldə etmək olar. Unutmayın ki, qan və onun komponentlərinin köçürülməsi hər il milyonlarla insanın həyatını xilas etməyə imkan verir. Orqanizmdə qanın müəyyən kritik həddi var ki, bu həddi aşdıqda qan ehtiyatını artırmaq vacibdir. Qan ver, həyat qurtar.